Aksel Uşak Ruhman, frontend Brüzel'e 9. kursda okuyorum. Başında foundation okuyorum ben. Keyin aşı dizaynlarını gördüğümden özüme yaktı aşı dizaynlarla bile işle sinirlerini aşıla yakın için şu frontend kursuna tellerim. Okuduğumuz zor adam, React Türkmüz. Evvelim interview vermedim. Bunda hele HTML, CSS, JavaScript'ni ötkendik. Hazır, indi React'dan ötdik. Okuduğumuz bilen birge işle yürütmez. Biz hani şu grupla daşlarımızdan yaxşı işle birgelikte proyektlerin birer de açılanı üy işlerini işle yürütmez. Kursdaki ballarım dım zor gəpləşib, nətib sorab, çöntürüb, nətib işle yürütmez. Yenem okusun ki anlatı bərsə şu indi frontend'ni örgənləyəndən kim, backend'dan örgənləyək mi? Backend'da frontend'ni örgəndə frontend işləşdiyi üçün backend'dan məlumat alış gərəkədir. Çünkü mən özüm çiştim bir saytın işləşim üçün backend ile mürgənecek. Məni odaqlaşsa maksadım şu bizəni qrupa bilən bir gəlikdə bir proyekt ötecekmiz. O şu proyektini nöldən başlayıp dikləb həmən nələrini koyacakmiz. Postiyan koyup adamlara kuleylik boşu üçün. Motivasiyanı mən başında hatalarını dört üçün yaxşı görəmən. Şu hatalarını axır neçə kodla yazılmadan, hatalarını görəmən, hata nerede balıqın biləməndən, hatasını zötəməndən şu zöt gəlmək ki, aşı motivasiya verədə yenəm aşını işləb devam etəmə. Mən işi 7 ay devamında alqan bilimimi azı dım zor işlətib nəsib bilib durubman, kompüterlərin pulun üçün durubman, saytlarını yaratdırubman, işi yaratqanım bana yenəm güç verədə, yenəm aşını örgənib nəticə. Bilimlərim tüm kol kat tuttu.